Bu yaxından yolda qabağını kəsdim. Məhkəmə də imkan vermir ki, orada bir ana kimi sözünü deyəsən ki, mənim dərdim budur. Yolda yaxından qabağını kəsdim ki, ayqiyaz, biz bir kətdə yaşamışıq. Arada bir pisliyimiz olmuyor, düşmənçiliyimiz olmuyor. Arada 300 maraq məsələsi var da. 300-ü səhv 4 dəfə yox, 40 dəfə verib bunu. Səndən qutarıb. Bundan ötürü mənim uşaqlarımı nəyə görə vermişsəm ora? Gündə mən Naftalanda yaşayıram. 30 manat maşına verirəm, gəlirəm. Məhkəməyə dəyirəm, qayıdıram. Hər ay bir dəfə, iki dəfə gəlirəm, dəyirəm, qayıdıram. Mən pensiya almıram, pul almıram, işləmirəm, xəstə adamam mən. Bir yetim uşaqların yanına yıxılıb onları saxlayıram. Bu da 10 manata işləyir bazarda, Naftalanda. Mən nəyə gətirdim bazar? Mənə dedi ki, kətdə məhləm var. Mənə dedi ki, evini mənim adıma keçib mən yeməzlərini götür. Ya da 40 min. Ya da 40 min pul. Sən tutar. Qiyas. Qiyas mənə dedi. 40 min ya da ərzəmi götürdüm. Mənim özümə dedi, yolda, özümə. Ayrı adama desə, deyirəm ki, məsələ, dedi ki, mən evi keçirdə adama, mən yemə özləmi götürdüm. Dədə yolunuz var. Get nağaysan qar, mənə deyir, get bildiyin elə, nağaysan. Haftalarda kirədə qaldı. Aydındır. Aydındır. Bir şey soruşum. Bu pulları almağa dair hər hansı bir sənəd, nə bilim, pulun alınması barədə, müqavilə, ödənilməsi barədə qəbzlər, çeklər varmı kimdəsə? Yox, yox, bizdə heç nə yox. Heç nə, şifahidir. Bizdə şifahi, yox. Ha, sadəcə öz aranızda şifahi. Sadəcə 300 manat alıb mağarda, oy mağarında. 300 manat pul alıb. Zəng eləyib, Bakıda işləyirdi. Zəng eləyib ki, mənim pulumu, mən biləndən sonra, mənim pulumu çatdırırsan çatdır, çatdırmırsan sənin başını oynatacaq. Bu gecə arvadına zəng eləyib ki, mən bir gözümü öldürəcəm, heç kimə demə. Mama demə, hamamın xəstədir, bax o demə. Zəng eləyib arvadına. Ki bir gözümü öldürəcəm deyəsən əbim. Ziyar axşamında deyib ki, əmin ölmüyü və hala pul verir. Sadı buna deyib ki, hala oyna, ölmüyü əmin. Hmm. Bu da işçiliymiş. Sadı pul verir ki, hala ölmüyü əmin. 300 manat pul qoyub qalana ki, oyna. Elə mən elə o sualı verəcəkdim ki, siz zəhmət olmasa keçin bu tərəfə qardaş. Yox, o. Sən. Da buna verir. Deyib ki, bu ucuzluq durub qıraqda ziyar axşamında. Deyib, nə oldu deyir, ucuzluq. Deyib ki, əmin ölmüyü və hala. Çıxardı 300 manat çıxardı ki, oyna mənlik verərsən mənə sonra. 300 eləyib 18. Yəni mən belə başa düşdüm ki, sizin içkili olmağınızdan istifadə eləyib. Sizə, siz də verdiyi pulun, düşünüb ki, verdiyiniz pulun sayını itirəcəksiniz. Bu da deyil. Yox, elə belə 300-də qalıb. Yəni sən yəni nə fikrimi mən tamamlayım? Yəni o düşünüb ki, bəlkə də öz özündə ki, bu içkilidir, mən 5 manat verib 15 manat deyə bilərəm. Belə də ola bilər yəni. İndi bunlar, bunlar yəni bunlar siz necədir? Belə deyək də istisna yox, belə deyək də bizim ağlımıza gələn iddialardır da bunlar. Yəni içkili adamlar necə istifadə edirlər? İndi mən də onun orasını deyim də. Buna elə yeri də bilmir. Də qoy loru dildə deyirəm. Buna elə bu deyir ki 300 manat sənlə almışam da dalını demir. Gərək düz danışasan da. Demir yoxsa 500 vermişəm, 1000 vermişəm, yox. Bu elə 300 deyib, 300. Nə veribsə o. Nə verib deyib, yox. Hə, sələmlə. Gərək düz danışasan, deyil mi? Yalan 300 manatın müqabilində nə qədər? 300 manatın müqabilində rahat bir harda satır. Ön qaydan sonra apardım 500 manat. Dedi belə. Yəni 200 manat əlavə ödədiniz. 200-600 manat dinlə danışdan sonra. Sənin 8000 borcu. Heç bilmədi. Bu axırda bir nəyini satıb qapıda ki. Hə. Yoldaş da deyir nəyi satsan, nə səhvən, nəyə nəyə ehtiyacın var? Deyir nəyisən kim var? Aparıb onu da verir gizlin. Bizdən gizli. 100 vermişəm, 200 vermişəm, 500 vermişəm. Dördlərində təzdən o yalı silməyib də, verdiklərini də silməyib. Deyir, sənin 8000 şeyim var, sələm var. Mənim kimdə, mən evdə. 8000, 18000, sonra 7-8000 də dayandı. 3000 aldım, 1000 də özüm boyu, 3 aylık müddətlə, natiyosun kesildi. 4000, amma 1000 də özümü qoydum. Sonra gəttim, bez gecikdirdi, 5000 ödədim. 3000-ə 5000 ödədim, 2000 də artıq. Mən bir dənə qəbiz verməliyəm. Səhərdən mən buna 1500 alanda, 1500-də 6000 yazıb. 6000 verir. 1500-də 3200 ödəmişəm. 6000 onu yazıb, 4000-də natiyosə keçirən yazıb. Qapalı verib polisə ki, mən 10000 pul verməliyəm. Deyirəm ki, mən ödəmişəm axı bunu. Məhkəməyə dedim. Məhkəmə bir kəmə dedi ki, qəbizim var, dedim ki, yox. 10 sütka getdin çayı. Səkişim var mı? Qoymadı. Deyirəm, hanı qiyas? Gəlsin də bura. İki dəfə mən onu saldırdım içəri, qiyas yoxdur orada. Deyirəm, gəlsin bura, mən onun üzünə deyim ki, mən pul sağ ödəmişəm. Deyirəm, müəyyən səbəblərə görə qiyas gəlmir. Hə.
O kime de borç verip güya heç bir məhkəmədə iştirak eləyir. Bizdə də heç bir yox. Məsələn bizim məhkəmədə elə qrup qoşub ki, Bakıdan skoru ilə gəlib Yevlağa. Yevlağa da Yevlağda kalyaska ilə gəzir kişi. Amma o gün məhkəmədə elə gedirdi, elə bir ki, ermənidir ki. Bu boyda isə məhkəmədə. Kalyaska da deyir gəldi. Heç bir məhkəmədə. Birində olma, üçündə olma, beşində olma. Heç bir başqa məhkəmə gəlmə. Mənim bir məhkəmə olur. Bu prezident bilsin, dövlət də bilsin ki, işləm, belə məhkəm olur. Məhkəmə görülür. Mən cinayətkaram, sən sağa qarşı zərər yetmişəm. Sən qədər mənim orada üzümə dur ki, sübut eləcək, sən mənə zərər yetmişsən. 6-5 dəfə 6 dəfə məhkəm olur, yox. 10 dəfə icra çağırır, zəngəli gəlsin, yox. Pulu var, pulu, pulu. Qalib gəl. Belə şey, elə məhkəm olur. Bu bir gün çıxardım məhkəmə, onun çatdım məhkəmə. Məhkəmə əmzat olur, yox. Məhkəmə yox, məhkəmə yox, məhkəmə yox, məhkəmə yox, məhkəmə yox, məhkəmə yox, 6000'de. Dedi ki senin kolundur. Dedi ki bak Gesma dedi ki sen gitme Merşemi'ye. Gel öz aramızda bunu halledeyim. Ben dedim ki ona dedim ki yaxşı. Sonra da düşündüm ki bu eğer ben öz aramızda halledeyse niye ben getirir polise? Dedim ki gelme getirir Yasin Merşemi'ye. Dedi ki ne yapıyorsan? Dedi ki özüm maliyeti gitme. Sen de gitme ben de gitmeyeyim. Öz aramızda halledeyim. Dedim bak zengile ya götürmeyecekti. Dedi ki tebul söylüldü. İçin nömrəsini verim ona. Anlı olsun Allah, bak gedək deyim, məhkəmdə iştirak edin deyim. 5-6 dəfə yedib, gəlsə deyə bunu aşmadı. Aşmadı.